850 manat. Mən demirəm, qardaşın öz desin, qardaşı xərcə salırlar. Mən ölüm, qardaş Balalinin dublikat versiyasına oxşuyur. Yandan baxanda konkret özüdür. Qabaqdan baxanda bilsən ki, dublikat versiyası. Bazarda delədir, qardaş. Gedirsiniz 10 manat, 15 manat detal alırsınız da. O orijinalı dublikat versiyasıdır, İraq qardaşlar. Deməli, qardaşda nə iş görülüb? Avtomobildə bir problem var idi. Qaz verirsən, ayağını, bir dəqiqə zəhmət olmasın, kodlama, senin kodlanan deyil. Ayağını qaza verirsən, qaz verən zaman avtomobil başlayır titrəmə problemi yaratmağa və korobkanı gec dəyişir. Yəni ki, avtomobildə olan elektronlu problem sürətlər qutusuna gecişmə verir, belə deyim. Və qardaşı götürüb, korobka diaqnoz qoyub, korobka yıldırıblar. Mən deyil amma gəlib hamısını boğazımdan topularlasın ki, sən falan diaqnoz qoydun, ondan çıxmadı. Heç pula dayanmadı, Allah verdi can alanmır məndən. Deməli, qardaşlar problem bobinlər idi. Bobin dəyişdiyi və gördüyünüz kimi qardaşlar maşın təzə alıb. Bobini gör nə vəziyyətdə kleyilib qoyublar. Öz mölün birbaşa pol kleyi vurublar. Və bu hissələrdə tamamilə qırıq-qırıq, bərbad vəziyyətdədir. Bir dənə bunun dəyişdiyi söhbət bununla da bağlandı. Nə qədər xərcin çıxdı? 200 manat. 200 manat çıxmadı, insanması 170 manat. 170 manat, Allah seni. Öpürəm, özünüzdən müğayət olun. Gələn çəkişlərdə görüşməklə. Babini 170'ə verməmişəm, başqa işlər görülüb. Sonra indi oradan çıxıb deməyin ki, sən 170'ə baha versin. Sən matı verdin babini. Belə sonra nə olsun? Bağla.